üç zərfinə daxil edirən əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununun 19-cu maddəsinin ləğv edilməsi və bundan irəli gələrək digər qanunlarda dəyişikliklər edilməsi zərurət yaranıb. Bütün cəmiyyətimizi də maraqlandıran, sosial müdafiə məsələlərini özündə əks etdirən bu təkliflər də bir çox vətəndaşımızın gözləntiləri öz əksini tapır. Bununla da bir daha isbatlanır ki, insanların sosial müdafiəsinin gücləndirilməsi dövlətimizin prioritetlərindəndir. Əmək pensiyaları haqqında qanunun 19-cu maddəsinin ləğv edilməsinin səbəbi odur ki, həmin maddə nəzərdə tutulan əmək pensiyasının sığorta hissəsinə əlavələr pensiya təminatı sistemində sosial sığorta prinsiplərini zəiflədir və həmin əlavələrin maliyyələşdirilməsi prosesi həddən artıq mürəkkəbdir. Bu məqsədlə də həmin maddədə əks olunmuş pensiya əlavələrinin ləğv edilərək mövcud prezident təqaüdləri ilə birləşdirilməsi, ikisinin əvəzinə olaraq yeni prezident təqaüdlərinin təsdidilməsi təklif olunur. Eyni zamanda pensiya əlavələrinin ləğv edilərək prezident təqaüdlərinin artırılması həmin pensiya və prezident təqaüdləri alan şəxslər sosial rifahının yaşlaşdırılmasına təsir edəcək. Eyni zamanda bu növ sosial təyinatların elektron icrasını sürətləndirəcək. Sosial müavinətlər haqqında qanuna dəyişikliklər edilməsi ilə də bir sıra təkliflər irəli sürülür. Ötən ildən qanunvericilik islahatları çərçivəsində başlanan sosial müavinətlərin məbləğlərinin optimallaşdırılması və növlərinin unifikasiya edilməsinin davamı olaraq şəhid ailə sözüvlərinə, şəhid uşaqlarına, müharibə 20 yanvar və Çernobil əlillərinin uşaqlarına ödənilən sos müvafiqnətlər ləğv edilərək müvafiq kateqoriya üzrə prezident təqaüdlərinin məbləğinin artırılması təklif olunur. Məsələn, Azərbaycan milli qəhrəmanı adı verilən şəxslərə Azərbaycan Respublikası prezidentinin təqaüdünün məbləğinin 1500 manattan 1800 manata dək artırılması təklif olunur. Həmçinin şəhid ailəsi üçün Azərbaycan Respublikası prezidentinin təqaüdünün məbləğinin 300 manattan 500 manata dək artırılması təklif olunur. Eləcə də müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar ələllik olan şəxslər Azərbaycan Respublikası prezidentə təqəbdünün məbləğinin birinci dərəcə ələllik olan şəxslərə 250 manattan 400 manatadək, ikinci dərəcə ələllik olan şəxslərə 230 manattan 350 manatadək, üçüncü dərəcə ələlliyi olan şəxslərə 210 manattan 300 manatadək artırılması təklif olunur. Ümumi səbəblərdən birinci dərəcə ələllik olan şəxslərə isə Azərbaycan Respublikası prezidentinin təqəbdünün məbləğinin 100 manattan 130 manatak artırılması təklif olunur. Böy vətən müharibəsi iştirakçılarına Azərbaycan Azərbaycan Respublikası prezidentinin təqaüdünün məbləğinin də 150 manattan 300 manata dək artırılması təklif olunur. Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişikliklər edilməsi barədə Azərbaycan Respublikasının qanun layihəsi ilə birinci dərəcə gözdən əlillik olan şəxslərə yeni növ prezident təqaüdünün təsdiqlənməsi, ümumi səbəblərdən birinci dərəcə gözdən əlillik olan şəxslərə 110 manat məbləğində pensiya əlavəsinin və 100 manat məbləğində prezident təqaüdünün ləğv edilərək həmişə şəxslər üçün 210 manat məbləğində yeni növ prezident təqaüdünün təsdiqlənməsi təklif olunur. Eyni zamanda, əsas iş yeri üzrə elmi müəssisə və təşkilatlarda və ya təhsil müəssisələrində azı 25 il çalışmış elmi dərəcəsi olan, işləməyən əmək pensiyası hüququ olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsdiqlənməsi. Bu şəxslər üzrə 120 və 200 manat məbləğində pensiya əlavəsini ləğv edərək, onun əsasında eyni məbləğlərdə yeni növ prezident təqaüdünün təsdiqlənməsi təklif olunur. Azərbaycanın əli qəhrəmanlarının ailə üzvlərinə 110 manat, şəhidlərin ailə üzvlərinə 93 manat, öhdəsində əmək qabiliyyəti olmayan ailə üzvləri olan işləməyən və 1-ci və 2-ci qrup əlillərə və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək şəxslərə, həmçinin öhdəsində ailə başçısını itirməyə görə pensiya ilə təmin edilməli şəxslərə aid edilən əməyə qabiliyyətsiz ailə üzvləri olan işləməyən, hərbi qulluqçular sırasından olan əmək pensiyalılarına, ailənin əmək qabiliyyəti olmayan hər üzvünə, siyasi repressiyaya məruz qalaraqsa oraq dəravəd qazanmış şəxslərə, böyük vətən müharibəsi iştirakçıları və bununla əlaqədar əlilliyi olan şəxslərə pensiya əlavəsinin ödənişinin davam etdirilməsi təklif olunur.